Ermənistanla Azərbaycan arasında münasibətlərin normallaşması istiqamətində Avropa İttifaqı Şurasının prezidenti Charles Michelin yaxından iştirakı və ciddi cəhdləri sayəsində Brüssel formatı çərçivəsində önəmli addımlar atılıb. Fransa bu məsələyə fransız qalmayıb. Başa düşürlər ki, danışıqlarda, görüşlərdə diktə edən tərəf haqlı olan Azərbaycandır. Qatı ermənipərəst siyasəti ilə tanınan Fransa artıq gündəmdə olmayan məsələləri qaldırmaqla danışıqlar prosesini pozmağa, xüsusilə də Brüssel formatına daxil olmaqla regionda gedən proseslərə müdaxilə etməyə çalışır. İkinci Qarabağ müharibəsi ilə regionda ATƏT-in Minsk qrupunun həmsədri kimi öz qərəzli, ikrah doğrucu vasitəçilik missiyasını başa vuran Fransa indi yeni bir yolla Brüssel formatı çərçivəsində bölgədə uzunmüddətli və dayanıqlı sülhün bərqərar olmasına mane olmağa çalışır. Cənubi Qafqazda mövqe savaşına çıxmağa cəhd edən Fransa prezidenti Emmanuel Macronun çərşənbə günü Fransa 2 televiziyasına verdiyi müsahibə və səsləndirilən fikirlər bunun əyani sübutudur. Brüssel formatının uğurla irəlilədiyini görən Fransa əslində bu prosesdə təkcə Azərbaycan əleyhinə çıxış etmir, həm də Avropa İttifaqlarının təsisatlarına qarşı müqavimət nümayiş etdirir. Avropa İttifaqı Şurasının prezidentinin timsalında qurumun təsisatlarının mahiyyəti etibarilə Fransanın iddialarından kənar olaraq prosesi irəliyə doğru aparmağa cəhd göstərməsi görünür Fransanı tamamilə qani etmir və özünü Avropa İttifaqının maraqlarından da yüksəkdə tutur. Maraqlısı isə budur ki, insan hüquq və azadlıqlarına, demokratiyadan dəm vuran, müasir dünyada hələ də müstəmləkəçilik siyasəti yer edən Fransanın az qala bütün dünya okeanlarına səpələnmiş defakto müstəmləkələrinin ərazisi 560 min kvadrat kilometr təşkil edir. Sakit okeandakı 130 kiçik adadan ibarət Fransız Polineziyası, Karib dənizindəki Gvadelupa və Martinika adalar silsiləsi, Atlantik okeanın Cənubi Amerikaya yaxın ərazisində yerləşən Qviana, Hind okeanındakı Reunion və Mayotte Fransanın müstəmləkələrindən sadəcə bir neçəsidir. Fransa dünyanın bir çox bölgələrində deməli hərbi bazılarını qoruyub saxlayır. Məsələn, Qırmızı dənizə nəzarət etmək baxımından Cibuti-də hərbi bazalar formalaşdırır. Ümumiyyətlə, Fransa dövlətinin əsas siyasəti ondan ibarətdir ki, müəyyən ərazilərdə müharibə və münaqişə ocaqları yaratsın süni olaraq, daha sonra isə həmin ölkələrə, həmin ərazilərə öz bazasını yerləşdirsin. Fransanın işğalçılıq və talan siyasəti öz ərazisindən 20 dəfə daha çox ərazini əhatə edir. Ekspertlər hesab edir ki, 30 ilə yaxın müddət ərzində ATƏT-in Minsk qrupu çərçivəsindəki qatı ermənipərəst siyasət yürüdən, erməni maraqlarını açıq-aşkar müdafiə edən bir ölkənin Azərbaycan və Ermənistan arasında normallaşma prosesinə töhfə vermək adı altında öz siyasətini pərdələməsi haqlı olaraq Azərbaycan ictimaiyyəti üçün tamamilə qəbul edilməzdir. Dünyanın bir sıra ölkələrində soyqırım həyata keçirən, yəni konkret olaraq Əl-Cəzayirdə, Ruandada soyqırım həyata keçirən və bunlara görə hüquqi məsuliyyət daşıyan bir ölkənin Azərbaycanlara qarşı soyqırım həyata keçirilmiş Ermənistanın yanında olması əslində təəccüblü görünməməlidir. Fransa heç bir halda Azərbaycan-Ermənistan münasibətlərinin tənzimlənməsi prosesində və sülh danışıqlarında vasitəçi ola bilməz. Fransanın davranışları da bir daha sübuta yetirir ki, bu ölkənin qətiyyən bölgədə sülhün, əmin-amanlığın təmin olunmasında marağı yoxdur. Çünki tarixi faktlar və hadisələr də sübut edir ki, harada Fransa və Fransanın maraqları varsa, orada yalnız konfliktlər, xaos, soyqırımlar hökm sürüb. Pərvin Muradzadə, Allahverdi Allahverdiyev, Mirrəsul Cəfərov, ATV Xəbər.